Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Meyxanaçı Ələkbər Yasamallı, dostu Rəşad Dağlı və qətlə yetirilən bibisi oğlu İskəndər Mehdiyevdən danışıb. Biqaz Demokrat Aza istinadən xəbər verir ki, sosial şəbəkələrdə yayılmış videoda tanınmış meyxanaçı açıqlaması ilə bir çox vacib məqamlara toxunub. Bu hadisə barədə danışmaq mənim üçün həddən çox çətindir. Çünki hər iki tərəf mənə çox yaxın olub. İskəndər mənim bibim oğlum, doğmam idi. Rəşad Dağlı isə dostum idi. Rəşad Dağlı bizim evdə böyümüşdü. Bir yerdə tonlarla çörək kəsmişdik. İskəndərlə də çörək kəsmişdik. Allah şeytana lənət eləsin. Onun iki gözəl gül balası var. İskəndər yetim isə heç ailə qurmamışdı. Allah ona rəhmət etsin, günahlarını bağışlasın. Yalnız onu deyə bilərəm ki, Allah Rəşadın da qapısını açsın, günahlarını bağışlasın. Bu iş olmamalı idi, ancaq oldu, nə deyim, Allah bilən məsləhətdir. Ələkbər Yasamallı açıqlamasında bu hadisədən sənət dostlarının da sarsıldığını qeyd edib. Həmkarlarımın hamısı sarsılıb. Nəinki Rəşadın, heç bir sənət yoldaşımızın başına gəlməli bir şey deyildi. Rəşad özü azadlıqda olanda da bilirdi ki, Rəşadın uğurlarına daim sevinmişəm, amma onun uğurlarına sevinməyənlər də var idi. Bunu özü çox yaxşı bilir. Biz bir-birimizin uğuruna həmişə sevinmişik, kədərimizə də pis olmuşuq. Allah aydına, Vüqara da rəhmət eləsin. Vüqar rəhmətə gedəndə Rəşadla bir yerdə gedirdik. Dedi, qoca Allaha and olsun ki, toyumuza çağırılası dostlarımız azalır. Yəni, Aydın, Vüqar, Rəşad yoxdursa, Ələkbər də yoxdur. Rəşad bizə pis olmayıb, mən də ona pis olmamışam. Belə bir faciədən kim özünə xal qazanırsa, bu qalıb onun kişiliyinə, mərdliyinə. Gizlətmirəm, bu hadisə mənə pis təsir edib. Nəinki bibim oğluna, eləcə də dostuma görə pis olmuşam.